Sıralar 6.1'de deyir ki, 6.1'de. Koriyatı çox səyahət etdi. As, çünki it was safe. Bu deyir, təhlükəsiz və asan idi. Təhlükəsiz və asan. Təbii ki, bu fikir false'dur. B-dir. Nəyə görə B-dir? Gəlin baxaq nəyə görə B-dir. Çünki mətində nə deyir uşaqlar? Mətində deyir ki, fikir verin. Onun səyahətləri deyir. Bax deyir ki, səyahət deyir. Was difficult. Çətin and dangerous və təhlükəli idi. Çətin və təhlükəli idi. Difficult and dangerous. Çətin və təhlükəli. Amma 6.1-də nədir? 6.1-də deyir ki, deməli asan və təhlükəsiz idi. Çox asan sualdır və yazılmalı olan bir sualdır. Aydındır mı? Çox uzağa getmədən burada sizə belə bir dənə cümlə göstərirəm. Deyir ki, not long. Not long bizim nə demək olar? Yəni heç uzun müddət olmadan, yəni qısa bir müddət sonra. Not long after he finished his education. Təhsilini bitirəndən qısa bir müddət sonra, yəni uzun müddət olmamış, he was employed. O işə götürüldü. Kim tərəfindən? Prince Henry tərəfindən işə götürüldü. Təhsilini bitirəndən uzun müddət olmadan o Prince Henry tərəfindən işə götürüldü. Sonra ona görə də 6.2 düzdür. Çünki 6.2-də mənə nə deyir? 6.2-də deyir ki, Prince Henry deyir, hired, işə götürdü Koryatı. Daha sonra o təhsilini bitirəndən sonra, yəni təhsilini bitirəndən daha sonra işə götürdü. Eyni şeydir, turudu, problem yoxdur. 6.3-də Koryatın kitabı deyir, publish in 1611. 1611-ci ildə çap edilmiş kitabı gives a lively picture of ocean life. Asya hayatına deyir, canlı bir şəkil verir, yəni bir fərəhlik verir. Amma onun çap edilmiş kitabı Asya hayatına yox, Avropa hayatına. Düzdür mü uşaqlar? Avropa hayatına. Məncə bu da yazılacaq bir sualdır. Çünki 3-cü abzasda baxın nə deyir? Onun 1611-ci ildə deyir, çap elədiyi, nəşr elədiyi kitab deyir. Avropa hayatına deyir, həmin vaxtı deyir. Bir gözəllik vermişdi, bir həyat vermişdi. Ona görə 6.3 nədir? 6.3 B-dir. Aydındır mı? 6.4 deyir ki, Thomas Couriat'ın səyahəti deyir, was not limited to European countries. Avropa ölkələrinə limitli deyildi. Düzdür, turudur. Nəyə görə? Çünki bu adam ancaq Avropaya getməyə baxır. Bu adam haralara gedib? Gəlin baxaq. Bu adamın getdiyi yerlər. Bir, Mediterranean, Aralıq dənizi. Persia, İran, İndiya, Hindistan. Bu üç dənə yerə də gedibdi həmçinin. Bu üç dənə yerə də gedibdi. Ona görə təkcə Avropa yox, düzdür mü? Həm də bu ölkələrdə baş çəkibdir. Ona görə 6.4 nədir? 6.4 düzdür. Plus burada da deyir. Bax, beyond Europe. Avropadan da öteye keçmişdi. Avropadan da öteye. Belə gəlir tərcüməsi. Və çox uzağa getmədən burada sizə belə bir şey göstərmək istəyirəm. Baxın nə deyir? Deyir ki, he sent, o göndərdi home, evinə, detailed letters, detallı məktublar, describing, təsvir edən, his experience, onun xatirələrini və müşahidələrini təsvir edən məktublar göndərdi. Onun xatirələrini və müşahidələrini təsvir edən məktub göndərdi. Fikir verin, mən burada experience-ı necə tərcümə edim? Xatirə kimi, nəyə görə? Normalda uşaqlar, bunun sonunda s varsa, yəni cəmlənibsə, bu sayılan isimdir. Experience da təcrübə mənası sayılmır. Xatirə mənasında sayılır. Xatirə mənasında. Siz experience-ın sonunda s-i gördünüz ki, bilin ki, o nə mənanı verir? Xatirə mənasını verir. Xatirə. Deyir ki, xatirələrini və müşahidələrini deyir, təsvir edən detallı məktub göndərdi. Ardınca nə deyir? These, bunlar, yəni bu məktublar, were published, nəşr edildi while he was still abroad. O xaricdə olarkən nəşr edildi, xaricdə olarkən. Deməli, buradan belə bir məntiq çıxır ki, bu kitabları nəşr edən bu deyil, başqa bir adamdır. Çünki bu adam eyni anda həm xaricdə olub, həm də çap edə bilməzdə, düzdür mü? Evinə göndərdi, evində çap edirdilər. İndi gəlin biz baxaq 8-ci suala. Təbii ki, 7-ni izah edəcəm. Bu 8-ci cavabı idi buna gedir. 8-in şərtində deyir ki, bu deyir, 8-də deyir ki, Aralıq dənizinə, Hindistana və deyir ki, İrana bir səyahət edərkən A'da Koryat'ın deyir bütün müşahidələri və deyir xatirələri deyir world lost yazılmış xatirələri itdi. İtməyi baxır, çap olunubdu. B'de fail, uğursuz oldu. Səhvdir. S düzdü. Koryat'ın deyir, Koryat təsvir etdi deyir. Onun xatirələrini və deyir müşahidələrini detallı məktublarla. Evinə göndərilən detallı məktublara. S düzdü. D nəyə görə səhvdir? Deyir ki, Koryat deyir, əsərlərini özü çap etdi. Özü çap eləməyi baxı kitablarını. Evinə göndərdi. Evində kimsə çap eləyibdi. D də səhvdir. Y nəyə görə səhvdir? Didn't reach their destination. Hədəfə çatmadı deyir. Çatdaxı. Hətta nə oldu? Nəşr olundu. Aydındır uşaqlar. Yaxşı.
Değil ki 7. sualda. Verilen cümlelerden hangisini bu değil 5. boşluğun yerine koymak olar? 5. paragraftaki boşluğun yerine verilen cümlelerden hangisini koymak olar? Fikir verin bura. Onlar eğlendiriciydi, eğlendirici. Buradaki onlar neye göstermiş olar? Buradaki onlar onu gösterir ki onlar. Nöktelerin yerinde cemlik bildiren bir isim olmalı. Cemlik bildiren bir isim. Onlar eğlendirici ve popüler idi. Bak bu cümleyi unutmayın. Onlar eğlendirici ve popüler idi. Gelin bakaq ki bu cəmlik bildirən isim hardadır. Getdim mətnə. Daha doğrusu suala. 7-ci sualın siz nə A'sında? 7-ci sualın nə A'sında? Nə B'sində? Nə də ki S'sində? Cəmlik bildirən bir söz görürsünüz mü? Cəm isim görürsünüz? Mən görmürəm. Baxıram A'da cəmlik bildirən bir isim yox. B'de cəm isim yoxdur. S'de cəm isim yoxdur. Düzdür mü? Deməli bu A, B, S ola bilməz. Qalır D ilə Y. Deyilir de deyir ki uşaqlar bak fikir verin. Kor yatın deyir. Eğlendirici. Müzik eğlendirici demek daxı. Kor yatın eğlendirici yazları deyir. Neticelendi sosyal pozulmayla. Ardınca deyir ki metinde. Onlar eğlendiriciydi. Zaten burada deyirdi onu. Kor yatın eğlendirici yazları. Bir de niye bir günden sonra yazdım ki onlar eğlendiriciydi? Çünkü biz metnin ikinci cümlesinde ne deyirdi? Entertaining deyirdi. Eğlendirici deyirdi. Düzdü mü? Mena cihetten uygun olmadığı için B'de sərfdi. Bir tane kaldı Y. Kor yatın yazları deyir. Var idi, vacib təsiri müxtəlif ictimai bölmələrdə. Yazılar cəm isimdir, onu Z ilə əvəz eləmək olar. 7-də cavab nədir? Y variantıdır. 9-cu sualda curious. Curious nədir? Hər şeylə maraqlanan deməkdir. Hər şeylə maraqlanan. Interested, maraqlanmış. Educated, təhsilli. Indifferent, laqeyd. Amused, əylənmiş. Experience, təcrübəli. Cavab oldu A variantı. 10. sualda deyir ki, hansı sualın cevabı var? Sual 10. sualın birincisi deyir ki, how, necə? Koryat dil kömək etdi Prince Henry'ye as kimi entertainer eğlendirici. Eğlendirici kimi deyir Prince Henry'ye necə kömək etdi? Belə bir şey mətində yok. Bunun cevabı mətində yok. 2'de, what speciality? Hansız deyir peşeye? Did Koryat get? Koryat dil yelendi. At the college. Kolejde Koryat dil hansı peşeye yelendi? Belə bir şey de yoktu. Ama 3'ünde cevabı var. Dördüncü cevabı var. Beşinci cevabı var. Haradadır bunun cevapları? Gəlin baxaq. Üçdə deyir ki, insanlar niyə deyil? Tend to. Mail edirdilər. To read oxumağa. Macera əsərləri oxumağa. Səyahət maceralarına bağlı əsərləri oxumağa niyə mail edirdilər? Gəlin baxaq niyə mail edirlər? Uşaqlar, bax bu bayaq aslında bu hissəni göstərdim sizə. Fikir verin. Burada. Hə. Bax deyir ki, onlar həmçinin üstün tuturdular reading, oxumağı. Nə oxumağı? Kiminsə macəralarını oxumağı üstün tuturdular səyahətdən bağlı. As, çünki səyahət çox çətin və təhlükəli idi həmin vaxt. Deməli, insanlar nəyə görə başqalarının səyahət macəralarını oxumağı üstün tuturdular? Çünki səyahət çox çətin və təhlükəli idi. Niyə? Üçün cavabı var. Dörddə nə idi? Dörddə deyir ki, Avropa ilə yanaşı hara getmişdi? Dörddə deyir ki, Avropa ilə yanaşı besides hara getmişdi? Aralıq dənizi, İran, Hindistan. 3 tane yere gitmişti. 4'ünün cevabı var. 5'te deyir ki, onun eserleri deyir, cəmiyyətə necə təsir etdi? Baxın, onlar təsir etdi cəmiyyətə in unexpected ways. Gözlənilməz bir şəkildə. Unexpected ways necə təsir etdi? Şuna gözlənilməz şəkildə təsir etdi. Gözlənilməz şəkildə. 5'in de cevabı var. Ümidvaram ki, qaranlıq qalmadı sizə. İkinci mətnindən davam edin. Müəllim, onlar bir söz deyim. Bəli. Bu 10. sualın birincisində deyir, necə deyir o kömək elədi. Orada da deyir işə götürdü. Yəni elə fikirləşmək olmaz ki, yəni işə götürməklə ona kömək eləyib də. Ya orada tersine deyir axı. Orada deyir ki, Koryat o Henry'e necə kömək etdi. Ha, başa düşdüm. Orada tersine deyir ki, Henry, sen dediğin versiyonu olmaqdan ötürü Henry ile Koryat yeri değişmeli. Şuralar bir de mümkün kadar sesleri açmaya izah izahdadır. Ben rekordu yerleştireceğim. Sonra ben rekordu göndereceğim ve rekordu dayandan sonra bir de izah edeceğim. 11.1 de ne diyor? Diyor ki, Cummins inkişaf ettirebildi. Onun dizaynını Afrika'da. Afrika'da dizaynını inkişaf ettirebildi. Bəli, düzdür. Harda deyir bunu? Baxın, baba burada ne deyir? Bak burada fikir verin. Deməli bu adam, bak Cummins, spent keçirdi. 5 months in Africa. Afrika'da 5 ayını keçirdi.
She wanted to learn the more about the life there. Oradaki hayatı öğrenmeyi istedi. Deməli bu adamın 5 ay Afrika'da vaxt keçirməsinin səbəbi nədir? She wanted, o istəyirdi to learn, öğrenmek daha çok şey. So, beləliklə, she volunteered at a school in Namibia. Namibia dediği məktəbdə könüllü oldu. There, orada. She could test, o deyir testleri həyata keçirdi. And improve her design. Dizaynı inkişaf ettirdi. Deməli bu adam Afrika'da dizaynı inkişaf ettirdi. Namibya'da zaten Afrika'nın dahilindedir. Afrika'da dizaynı inkişaf ettirdi şu an. Neyi dedi? Dizaynı inkişaf ettirdi. Ona göre. 11.1 nedir? 11.1 düzdü. Aydındı. Sonra size böyle bir şey göstermek istedim. Deməli bu adamın soyducusu, yani bu adam soyducu ise sayılır. Düzdü mü? Diyor ki bak, the design is very simple. Çok sadedir. And it uses cheap materials. Ucuz materyaller istifade ediyor. People can even make the refrigerator themselves. İnsanlar diyor soğutucu özleri de hazırlayabilirler. Yani bunun soğutucusu hem sadedi hem de ucuzdu. Ucuzdu da yani paha değil. Düzdü mü şu an? Ucuzdu. Zaten bunun paha olmadığını yukarıda bir cümlede de diyor. Diyor ki bak, Kimmins'in diyor soğutucuları is not expensive. Paha değil. Kimmins'in soğutucuları paha değil. Aydın da mı şu anlar? Ama 11.2'de deyir ki 11.2'de kimisinin soyucuları deyir hazırlamak deyir çetindir, difficult, çetin. Üçte de deyir ki onun ixtiraları deyir expensive, bahadır. Çetin deyir, sade deyir, baha değil, ucuzdu. Ona göre hem 11.2 hem de 11.3 B'dir, yani false'dur. 11.4'te ne deyir? Studied business at a school in Namibia. Namibya'da məktəbdə deyil, business təhsili alıbdır. Uşaqlar, bu adam business təhsilini harda alıbdır? Bu adam business təhsilini İngiltərə Leeds'da alıbdır. Baba, fikir verin. Bu adam deyir, studied business at the University of Leeds in England. İngiltərə Leeds'de deyil, business təhsili alıbdır. Deməli, harda alıb business təhsilini? Leeds'de. Namibya'da yox. Ona görə 11.4 nədir? 11.4 false'dur. Aydındır. Sonra 12. sualda sustainable'ın çok çalıştırıcı bir mənasını salmış. Sonra devamlı məhsullar, devamlı. Devamlı məhsullar ne demekti? Bilirsiniz, deməli bu adam məhsullarını 3 tane esas şeye göre hazırlayırdı. Birinci, biz bilməliyik ki, bunun məhsullarının tərkibində, yəni hazırladığı məhsulların tərkibində neft, kömür ve gaz yok idi. Neft ve kömür, gaz yok idi. Çünkü bu resurslar yenilənebilen değil. Renewable, yenilənebilen değil. Yenilənebilmeyen məhsullardır. Aydınlı mı? Bak deyir ki, firmasının məhsulları istifadə etmir. Neft, kömür ve gaz. Onlar istifadə edirlər güneş ışığını, enerji kimi. Sonra ne istifadə edirlər şu an? Güneş ışığını, suyu, bir de qumu. Güneş ışığı, su, bir de qum istifadə edirlər. Sustainable'ın buradaki mənası davamlı məhsullar. Davamlı məhsullar bilirsiniz ne demektir? Yani güneşdir. Davamlı şekilde özü-özünü emal edə bilən ve etraf mühitə ziyan vurmur. Sudur. Özü-özünü emal edir, etraf mühitə ziyan vurmur. Qumdur, özü-özünə emal edir ve etraf mühitə ziyan vurmur. Yani ziyansız maddelerdir. Ona göre burada cevap 7 ki, involving the use of the natural product, təbii məhsulların istifadəsinə daxil olan ve deyir, etraf mühitə ziyan vurmadan deyir, enerji ehtiva eləyən. Etraf mühitə ziyan vurmadan enerji ehtiva eləyən. Ona göre düzgün cevap Y variantı. Y variantı. 13. sualda, kimisin məhsulları deyir, hansı təbii resursları istifadə edir? Biz bilirik ki, neft, kömür, gaz yoxdur. Ona göre A səhvdir. Neft yoxdur, B səhvdir. Kömür yoxdur, D səhvdir. Kömür yoxdur, Y səhvdir. Güneş, su ve qum. C variantı. Yaxşı. 14. sualına devam edelim. Deyir ki, kim istəyib dizayn edə bildi? A'da non-renewable, yenilənə bilməyən məhsul. Şu an, çünkü güneşdir, yenilənə. Sudu yenilenebilir. Qumdu yenilenebilir. Bunlar yenilenebilen məhsullardır. Renewable'dır. Ona göre A variantı səhvdir. B neye göre səhvdir? Onun məhsulları etraf mühitə ziyan vurur. Ziyan vurmur axı, yenilenebilendi. Ona göre B de səhvdir. C neye göre düzdür? O məhsullarına göre she got a lot of awards. Çoxlu mükafat kazandı. Çoxlu mükafat. Metinde kara harflerle yazılan cümleden, sözden, yani sustainable sözünden sonraki abzasa bakan cümleye daha doğrusu. Sustainable'dan sonra ne diyor? Diyor ki, she has won. O kazandı many awards. Çoklu mükafat for her design. Dizaynına göre çoklu mükafat kazandı. Dizaynına göre neyin nedir? Çoklu mükafat kazandı. Cevap oldu C variantı. D'da ne diyor? D'da diyor ki, çok elektrik istifade edildi. Kimmins'in dizaynı elektrik istifade edilemez. Yani çok elektrik istifade edilemez. Y'de diyor ki, non-recyclable.
emal olunabilmeyen məhsullardır. Ama günəş de öz özünə emal edir, su da öz özünə emal edir, qum da öz özünə emal edir. 15-ci sualına davam edirik. 15-ci sualda bir de nə deyir? Bax, bir de deyir ki, When did Kim's win her first award? İlk mükafatı nə vaxt kazandı? Belə bir şey mətndə yoxdur. 2-dən. How much? Nə qədər? Water, su. Kim's refrigerator make use of. Kim's soyuducu deyir, nə qədər su deyir, istifadə edir. Nə qədər su içir, nə qədər su istifadə edir. Belə bir şey de yoxdur. Bir de 5-in cavabı yoxdur. How long? Nə qədər? Did it take? Apardı. Kim's to study business. Kim's deyir, business təhsil alması nə qədər müddətini apardı. Müddətdən söhbət getmir. Ama həm 3-ün, həm 4-ün cavabı var. 3-də deyir ki, Kim's deyir, soyuducunu nə vaxt dizayn etdi, nə vaxt. 4-də deyir ki, Kim's Afrika'ya niyə getdi? 3-də deyir ki, nə vaxt dizayn etdi? 4-də deyir ki, Afrika'ya niyə getdi? Biz dərsin əvvəlində deyir ki, bu adam Afrika'ya nəyə görə gedibdi? Oradakı həyatı öyrənmək üçün. Həyatı öyrənmək üçün gedib. Onu da harda deyir? Şuralar. Onu da bak, burada deyir. She wanted to learn more about the life. Həyatı öyrənmək istədi. Düzdür mü? Bəs nə vaxt ilk dəfə dizayn etdi? Məktəbdə oxuyarkən. Siz bir şey yadda saxlayın ki, bu bizim hamımıza səhv öyrədilibdir. Ven olanda orada mütləq il olmalı deyil. İl olmaya da bilər, ola da bilər. Baxın, while she was student, o məktəbdə olarkən, tələbə olarkən, while o tələbə olarkən, Kim's dizayn etdi, yeni bir növ soyuducu. Nə vaxt dizayn etdi, məktəbdə olarkən. Yəni, when deyəndə orada mütləq il axtarmayın, il olmaya da bilər. Burada üçüncü cevabı bakın while bağlayırsın. Ne bak? Erken mektepte olarken. Cevap oldu 3-4. Gramatik ve leksik suallarına devam edelim. 16. sualına başlayalım. Şu an 16. sual zamanlarla bağlı olan bir sualdı. Qəbula düşə də bilər, düşməyə də bilər zamanlar mövzusu. Çünki biz dəqiq deyə bilmirik hansı qramatika düşəcək. Cəmi 2-3 tane qramatik sual var. Yadda saxlayın ki, before cümlənin sonunda gələndə before. Özündən əvvəlki cümlə mütləq bitmiş zamanda olmalıdır. Baba, bu cümlə mütləq nədə olmalıdır? Mütləq bitmiş zamanda olmalıdır. Before'dan əvvəl bitmiş zaman gəlməlidir. Amma S-də new bitmiş zaman deyil. Sadə keçmiş zamandır. S ona görə səhvdir. Yuxarıda burada anything-i görürsünüz. Düzdür mü? Anything. Any-dən əvvəl mütləq inkar olmalıdır. Any-dən əvvəl inkar olmalıdır. Düzdür mü? Yəni bu nöqtələrin yerə yazacaqsınız inkar bildirməlidir. Əgər inkar bildirməlidirsə, D inkar deyil, Y inkar deyil. Yəni birinci tərəfdən söhbət gedir də. Qalır aynən B. Aynən B-də uzlaşmaya baxmaq lazım. A-da deyir ki, didn't, hasn't. B-də deyir ki, didn't, hadn't. Cavab olur B, uzlaşmaya görə. Bəs tərcümə necə olur? The student found out. Tələbələr üzə çıxardılar ki, he didn't know anything. O heç nə bilmir. About the Windows 10. Windows ondan bağlı heç nə bilmir. As, çünki o əvvəllər oxumamışdı. Əvvəllər oxumadığına görə Windows onunla bağlı heç nə bilmir. Aydın mı uşaqlar? B variantı. Sonra 17. sualla davam edək. 17. sual preposition bölməsidir. Yəni söz önləridir. Söz önlərindən bağlı bir dənə qayda göndərəcək. Onlar mütləq baxaq uşaqlar. Çünki bu əzbər bir şeydir. Bax deyir ki, John completely his daughter going abroad. Qızının xaricə getməsinə üzərinə idi. İçinə idi. Arxasında idi, ola bilər. Qarşısında idi, qarşı idi, ola bilər. Lehinə idi, razı idi, ola bilər. Nə üçün? Universitet təhsili üçün qızının xaricə getməsinə razı deyildi, qarşı idi. Üçün. Uşaqlar ikinci tərəfdə ət ola bilməz də, universitet təhsilində xaricə getməsinə qarşı idi. Universitet təhsili üçün xaricə getməsinə razı idi. Təhsili üçün. Üçün də hansıdır burada? Fordu. O da mənə verər B variantı. Aydındır. Sonra şu aralar devam edeyim 18. sualına. Preposition özür dilerim. Meçhul növ bölmesine ait bir sualdı. Meçhul növ bölmesinde de deyir ki şərtdə hansı cümləni meçhula çevirmek olmaz. Yadda saxlayın ki uşaqlar, bir cümləni meçhula çevirmek için yani verilen cümləni meçhula çevirəndə bir cümlənin tamamlığı olmalıdır, tamamlığı. İki de cümlənin feili, təsirli feil olmalıdır, təsirli feil. Təsirli feil nədir bəs? Kimi, nəyi, kime suallarına cavab verən.
Ve özündən sonra tamamlıq gələn fiili təsrif edirlər. Kimi, nəyi, kimə suallarına cavab verən və özündən sonra tamamlıq gələn fiili təsrif edirlər. Məsələn, bir də baxıraq ki, cümlənin fiili təsirlidir yoxsa təsirsizdir. Sol nədir? Sol. Görmək. Gördüm. Kimi, nəyi, onları. Həm təsirli fiildir, həm təsirli fiildir. Həm də cümlənin nəyi var? Zem, onları, tamamlığı var. Deməli, bir çevrilir. Bir çevrilir. İki də yadda saxlayın ki, nə kost feili uşaqlar, nə kost feili, nə də suit feili. Bunlar passivdə işlənmir. Kost feilindən suit feilləri passivə çevirmək olmur. Nəyə görə? Suit nədir? Yaraşmaq. Nəyi yaraşmaq olmur, düzdürmü? Kost nədir? Dəyərində olmaq. Nəyi dəyərində olmaq? Nəyi? Nə kost feilini, nə də suit feilini məfcuda çevirmək olmur. Ona görə iki səhvdir. Elə məndən səhvləri istəyir. Onsuz da çevirə bilməyənlər istəyir. İkini götürürəm. Üçdə wonder. Mən bilmək istəyirəm. Nəyi? Translated. Tərcümə edirəm. Nəyi? Həm wonder feili, həm translated feili məfcula çevrilir. Ona görə üç çevrilir. Ama məndən çevirə bilməyənlər istəyir. Dörddə, bak, beş şey yadda saxlayın. Mənim qrupa atdığım passive voice PDF-də belə bir qayda var. Uşaqlar, yadda saxlayın ki, tıbili ifadələr məfcula işlənmir. Tıbili ifadələr məfcula işlənmir. Bəs tıbili ifadələr nədir? Nədir bu tıbili ifadələr? Baxın, buradan bəzilərini yazıram. Deməli, bax, ben bunu yazdım. To be afraid. Məhçulda işlənmir. To be exhausted. To be disabled. To be located. Bunların hamısı PDF'de var. Bir tane oxun oxuyarsınız vesaire. To be ile işlenen bu ifadeler məhçulda işlənmir. Biz neye göre uşaqlar? Çünkü bak bunları görürsünüz bunlar. Bunlar sifətlərdir. Fail deyin axı sifətlərdir. Afraid, exhausted, disabled. Bunlar sifətdir. To be'den sonra sifət geldiği için meçhula çevirmek olmur. Mende de çevirebilmeyenler bilmeyenler isteyir. Ona göre 2 ve 4 götürdüm. On dokuzuncu sualda. Hansı cümle düzgün inkar cümledir? Şu olarak bir şey yadda saxlayın. Siz A'nı çok iman çok hıfız 2 tane inkara göre çıkmışsınız. 2 inkar. Ama A'da 2 tane inkar yoktu. A'da orada bakın as bağlayıcısı var. As bağlayıcısı. As bağlayıcıdır. Bağlayıcı neyini yer? 2 tane cümleni bağlayır. Bağlayıcıdan sonra gelen cümlenin öz inkarı var. Bağlayıcıdan evvelki cümlenin öz inkarı var. Yani burada bir cümlede iki inkar yoktu. Ayrı ayrı cümlelerdi. Bəs A neye göre səhvdir? Haven't'dan sonra fail yoktu. Cümlede demiş haven't'dan, hasn't'dan sonra mütləq fail olmalıdır. Mütləq fail. A'da fail olmadığı için səhvdir. A'da fail yoktu. Bu bəs necə yazmaq olar A'nı? They haven't got breakfast. Onlar zaftırı eləmiyiblər. Haven't got. A ona göre səhvdir. B nəyə görə səhvdir B? Yadda saxlayın ki, no or bağlayıcısını gördünüzsə, nə no'dan sonra, nə də oradan sonra article işlənmir. No or bağlayıcısında nə no'dan sonra, nə də oradan sonra article gəlmir. Əgər article olmasa bu variant düz olardı. B də ona görə səhvdir. C nəyə görə düzdür bəs şu an? Çünki yadda saxlayın ki, is a cümlənin sonunda gəlir. Is a cümlənin sonunda gəlir. Özündən əvvəl inkar olur. Neyse de cümləni inkara çevirir. Neyse cümlenin sonunda gelir. Özünden evvel inkar olur. Neyse de cümlenin sonunda işlenir. Yani neyse'nin evvelde işlenir. Düz işlenir. Neyse'nin neyse bir cümlenin dahilinde olabilir. Sadece şerti nedir? Neyse sonra gelsin. Neyse evvel gelsin. Aydındı. D neye göre sefti? Needn't'dan sonra to gelmez. Ümumiyyətlə yadda saxlayın ki needn't to. Hadn't to. Hasn't to. Haven't to. Belə bağlayıcılar yoxdur. Aydındır mı? D da ona görə səhvdir. Y nəyə görə səhvdir? Uşaqlar, yadda saxlayın ki, inkardan sonra eni gələr. İnkardan əvvəl eni gəlməz. Bunun qaydasını siz öyrətmişəm. Sia. Sia nədir? Sam. İnkar eni. Yəni, inkardan sonra eni gəlir. İnkardan əvvəl sam gəlir. İnkardan sonra eni gəlir. İnkardan əvvəl sam gəlir. Y da ona görə səhvdir ki, inkardan əvvəl eni gəlibdir. İnkardan sonra eni, inkardan əvvəl sam. Y'de eni body yerine sam boy olsa Y'de düz olardı. Cevap oldu. S variantı. İkinci sualda yadda saxlayın ki, İngilizlerde belə bağlayıcı yoxdur. As that. To that. Very that. Belə bağlayıcı İngilizlerde qətiyyən yoxdur.
əzzət, tuzət verizət. Ümumiyyətlə, zətdən istifadə olan iki dənə bağlayıcı var. Biri saç zətdir, biri də ki, so zətdir. Saç zət, bir də so zət. Bəs fərqi nədir? Sodan sonra sifət gəlir və yaxud da zərf gəlir. Saçdan sonra mütləq isim gəlir və yaxud da sifət plus isim gəlir. Yəni saç deyir ki, isim hardadsa mən oradayam. İsim yoxdursa mən yoxam. Siz baxın birinci nöqtəyə. Birinci nöqtədə, yəni iki nöqtə arasında small sifətli düzüm isim var mı? İsim yoxdur. İsim olmadığı üçün mən ora saç yaza bilmirəm. Cavab oldu D variantı. Sonradan sonra sifət gəlir. Bəs tərcüməsi necə olur? Pişik balası elə balaca idi ki, mən onu bir əllə qaldıra bildim. Elə ki. D variantı. 21-ci sual. Uşaqlar, komplis sentez mövzusudur. Komplis sentez deyəndə sizin ağlınıza ilk gəlməlidir tamamlıq, budaq cümləsi. Tamamlıq budaq cümləsi Azərbaycanda nədir? Bəs ingiliscə bunu necə tapırlar? Tamamlıq budaq cümləsində həmişə şərtdəki cümlə, baba-baba şərtdəki cümlə. Nəyin sonuna cavab verir? Nəyin sonuna? Yəni tamamlığın sualına. I wanted to know, mən bilmək istəyirəm. Nəyi? Tamamlıq budaq cümləsidir. Birinci gəlin tamamlıq budaq cümləsində bəzi feilləri yazaq. Hansı ki həmin feillərdən sonra zət gəlmir. Məsələn, ask-dan sonra zət gəlmir. Tell-dən sonra zət gəlmir. Wonder-dan sonra zət gəlmir. Want to know feilindən sonra want to know feilindən sonra burada W olmalıydı. Want to know feilindən sonra zət gəlmir. To be interested in. Bu feillərdən sonra zət işlənmir. Bu feillərdən sonra zət gəlmir. Ona görə D səhvdir. Çünki want to know feilindən sonra zət yazıbdı. Want to know feilindən sonra zət yazıbdı. Deyə ona görə sən. Aydındır mı uşaqlar? Sonra digər variantlar nəyə görə olmur? Məsələn, A nəyə görə olmur? Yadda saxlayın ki, əgər siz şərtdə complete the sentence şərtini gördünüzsə, variantda tapacağınız cümlə nəqli cümlə olmalıdır. Nəqli cümlə. Nəqli cümlə nə deməkdir? Yəni bağlayıcı, bağlayıcıdan sonra mübtəda, mübtədadan sonra xəbər. Məsələn, A variantında how long bağlayıcıdır. İki dənə cümləni bağlayıb. Amma özündən sonra xəbər gəlibdir. Bax, have they been? Bu nəyin quruluşudur, have they been? Bu sual cümləsinin quruluşudur da. Sual cümləsində have qabağa keçir axı. Amma complete sentence şərtində sən sual cümləsi seçə bilməzsən. Nəqli cümlə seçməlisən, nəqli cümlə. A da ona görə səhvdir. Eyni şəkildə Y də ona görə səhvdir. Uşaqlar, bax, did köməkçi fəli nə vaxt qabağa keçir? Sual cümləsində. Amma bu sual cümləsi deyil axı. Y də ona görə səhvdir. Qalır B ilə C. C nəyə görə səhvdir? İki səbəbə görə səhvdir. Şərtdəki cümlə keçmiş zamandadırsa, variantdakı cümlə də keçmişdə olmalıdır. Daha sonra, bir də when-dən sonra bitmiş zaman işlənmir. When-dən sonra bitmiş zamanlar gəlmir. Həm ona görə səhvdir, həm buna görə. C də getdi, cavab oldu B variantı. Bağlayıcıdan sonra gəlib, mübtəda, xəbər, plus keçmişdən də keçmişdir. Davam edək. 22-ci sualda. 22-ci sual deyir ki, altından xətt çəkilən cümlə üzrünə sual ver. Birinci qəbul imtahanında belə bir sual var idi magistraturada. Gəlin baxaq, altından xətt çəkilən hissə hansı suala cavab verir. Last year, keçən il, he went to the Nepal. O Nepal'a getdi for 3 months, 3 aylıq to work in the hospital. Xəstəxanada işləmək üçün. Bu to-nu görürsünüzmü bu to-nu? To-nun mənası üçün deməkdir. To work in the hospital. Xəstəxanada işləmək üçün Nepal'a getdi 3 aylıq. Xəstəxanada işləmək üçün. Niyə getdi Nepal'a? Xəstəxanada işləmək üçün. Mən niyə sualını tapmalıyam? Niyə? Çünki altına xətt çəkilən isə niyə sualına cavab verdi. İngilizcədə 3 dənə niyə sualı var. Biri why-dı, biri what for-du, biri for what for-du, biri də for what-du. Biri də nədir? For what-du. 3 dənə niyə sualı var. Amma yadda saxlayın ki, uşaqlar why for deyə bir ifadə yoxdur, why for. Belə bir şey yoxdur. Məsələn, ona görə D səhvdir. Bax, cümlənin sonunda for var, bura why yazıbdır. Why for deyə bir ifadə yoxdur. C-də where yazıb, Y-də when yazıb. Amma mən why tapmalıyam, what for tapmalıyam. Nəyə görə? 3 aylıq hospitalda işləmək üçün. Niyə? Hospitalda işləmək üçün getdi. Niyə getdi? Xəstəxanada işləmək üçün. Niyə sual yoxdur axı C-lə yerdə? B nəyə görə səhvdir? Həmişə sual cümləsində mütləq köməkçi feili olmalıdır. Did köməkçi feili. Keçmiş zamanda da axı when. Keçmiş zamanın köməkçi feili did deyil. Bəs hanı B-də did köməkçi feili? Köməkçi feil yoxdur. Necə olmalıdır cümlə? A-dakı kimi. What did he go to Nepal. Nepal'a nə üçün getdi? Xəstəxanada işləmək üçün. A variantı. 23-cü sual. Deyir ki, düzgün bağlayıcını tap. Mən baxıram ki,
Nöqtələrdən həm əvvəl, həm sonra isim var. Ömər Xəyyam payıma. Ömər Xəyyamın payımaları. Kimin? Ömər Xəyyamın. Hər iki tərəfdə isim varsa orada nə istifadə olunur? Orada whose istifadə olunur. Hər iki tərəfdə isim varsa orada nə istifadə olunur? Whose. Ömər Xəyyamın payımaları. Kimin? Ömər Xəyyamın. Nöqtələrdən həm əvvəl, həm sonra isim varsa. Plus iki isim arasında məna əlaqəsi varsa. Ömər Xəyyam payıma. Ömər Xəyyam payımaları. Orada whose istifadə olunur. Whom məna cəhətdən səhvdir. Ömər Xəyyam kimi ki payımalar. Kimi ki. What nöqtələrdən əvvəl isim varsa what olmaz. Nöqtələrdən əvvəl isim varsa what işlənməz. Which-dən əvvəl cansız isim gəlir. Which-dən əvvəl cansız isim gəlir. Olsun gəzən fərq o whose-un qaydasıdır. O whose-un qaydasıdır. İsim orada article səni çaşdırmaz. Virgül səni çaşdırmaz. Yeni duş ola zət də yenə deyirəm məna cəhətdən düz gəlmədiyi üçün A variantı. 24. Deyir ki, düzgün kəmiyyət bildirən sözü tap. Time vaxt necə isimdir vaxt? Vaxt sayılmayan isimdir. Maçdan sonra sayılmayan isim gəlir. Little'dan sonra sayılmayan isim gəlir. A little'dan sonra sayılmayan isim gəlir. Enough'dan sonra sayılmayan isim gəlir. Only a little'dan sonra sayılmayan isim gəlir. Hamısından sonra sayılmayan isim gəlir. Deməli məndən tərcümə istəyir uşaqlar. Tərcümə. Fortunately, Allaha şükür. Xoşbəxtlikdə. Allaha şükür ki, mənim var vaxtım. Bir adam Allaha şükür deyirsə, bu adamın nə qədər vaxtı var? Çox vaxtı var, düzdür mü? Çoxluq bildirən, maç çoxluq bildirir. Little azlıq bildirir. A little yetəri qədər. Enough yetəri qədər. Only a little da zaten little'dan sinonimdir. Yəni az deməkdir. 1, 3, 4 o da mənə verəcək B variantı. Əgər desəydi ki, unfortunately bədbəxtlikdən, onda 2 ilə 5 idi. Aydın uşaqlar. 25-ci sualda logical deyirsə, logical, ancaq sizin orada axtaracağınız şey tərcümə olmalıdır. Logical'da qayda falan axtarmayın, ancaq tərcümə. Deyir ki, as görə, he is responsible for his work. İşində məsuliyyətli olduğuna görə, he never catch the train. O heç vaxt qatara çatmır. Məsuliyyətli olduğuna görə, o heç vaxt qatara çatmır. Bir, təbii ki, səhvdir. İki də, John is trying to do a lot of good. John deyir, çoxlu yaxşılıqlar etməyə çalışır. Do good yaxşılıqla etməkdir. Dostlarına da. That's why, buna görə də, they always appreciate him. Onlar həmişə onu qiymətləndirirlər. Appreciate qiymətləndirirlər. İki düzdür. Üçdə, if you want to be respected, əgər hörmət görmək istəyirsənsə, try, çalış, to hinder, mani ol, qarşısını al. Everyone you know. Sənin tanıdığın hər kəsin qarşısını al. Hinder nədir? Qarşısını almaq, dayandırmaq. Təbii ki, səhvdir. Dörddə. It is obvious that. Açıq aşkardır ki, you will achieve. Sən nail olasan. Maç çox şeyə. If you go on working hard. Əgər çox çalışmağa davam etsən, çox şeyə nail olasan. Dörddə düzdür. Məndən düzləri istəyir. 2, 4. O da mənə D variantını verir. Tərcümə elə deyəndə nəyi nəzərdə tuturdun ay Şahnaz? Hə, bu nəyi deyirdin? Bildim, başa düşdüm. Gəzənfərə yazmışsın. 26-cı sualda düzgün definition seçin. Reluctant, həvəssiz, istəksiz. Reluctant nədir? Həvəssiz, istəksiz. Yəni, hesitating, tərəddüdlü. B variantı. Exhaust'un normalde mənası tükəndirmək, yormaq demək. Tükəndirmək, yolmaq. Ama buradaki mənası şuralar minikdən xaric olunan qazlardır. Miniyi, mühərrikindən xaric olunan qazlar. Exhaust'un əslində müasir ingilisində əsas mənası odur. Yəni bu havaya bırakılan toksik qazlara deyirlər. Tamam mı? Ona göre cevabı odur ki orada come out of vehicle gases. Minikdən gələn qazlar. İki olur. A variantı. Victim de qurban deməkdir. Qurban. A person who has been attacked, injured or killed. Öldürülen, yaralanan ve hücum edilen bir şəxs. Qurbandır da. Üçe de olur C variantı. O da mənə verər C'ni. Ümidvaram ki qaranlıq bir şey qalmır. 27-ci sualda complete the dialogue. Diyalogu tamamla. Yani tercüme edin uşaqlar. What can we do to protect the nature? Təbiyyəti qorumaq üçün nə etməliyik? Bir de istifadə elə ekoloji cəhətdən təhlükəli yanacağı, təhlükəli, unsafe təhlükəli deməkdir axı. Safe təhlükəsiz, unsafe təhlükəli, təhlükəli yanacağı istifadə elə. Təbii ki, bu fikir fosur. İki də, çalış istifadə elə paraşoklar, deterjanlar evdə.
Bu da tabii ki səhvdir. İstifadə etmək kimyəvi maddələrə bağında. Düzdür? Çalış, uzaq dur, plastik almaqdan onu emal etmək çətindir. Düzdür? Turn on the light, işığı yandır. When you leave room, otağı tərk eləyəndə işığı yandır. Səhvdir. 3-4, o da mənə verər. D var ya. 28-ci sualda, şu anda 28-ci sualda ki, verilən cümlənin sinonimini tapın. Deməli, good friends, yaxşı dostlar, can be humans, insanda ola bilər, or animals, heyvan da ola bilər. But whichever, ama hansı istəyir olsun, it is wonderful to have them, onlara sahib olmaq gözəldir. Yəni, yaxşı dost insan da olsa, heyvan da olsa, onlara sahib olmaq gözəldir. Burada insanla heyvanı dost anlamında eyni mərtəbədə tutub da, düzdür mü? İndi mən də elə bir cümlə tapmalıyam ki, variantda. Orada da insanın heyvan eyni mərtəbədə olsun. Məsələn, A'da deyir ki, it is wonderful, gözəldir. To have animals, heyvanlara sahib olmaq gözəldir. Instead of, əvəzinə yaxşı dost. Ya dost kimi insanlar əvəzinə heyvanlara sahib olmaq gözəldir. Heyvanları üstün tutur. Təbii ki, bu fikir səhvdir. Instead of nədir? Əvəzinə. B'de cümlə since-lə başlayırsa mənası görə deməkdir. Görə. Since animals are wonderful. Heyvanlar gözəl olduğuna görə. They are often good friends of human. İnsanların dostlardırlar. Təbii ki, burada uyğun gəlmir. S-yə baxın. Ways-ə istər. İstər insan olsun. İstərsə de animals. Heyvan olsun. Yaxşı dosta sahib olmaq gözəldir. Aha, S oturdu yerinə. D-yə baxıram. Heyvanlar deyir, gözəl ola bilər deyir. İnsan, heyvanlar gözəl dost ola bilər insanlar üçün. Bu da təbii ki, uyğun gəlmir. İnsanlar üçün deyir, vacibdir heyvanı olan dosta sahib olmaq. Heyvanı olan dosta sahib olmaq vacibdir insanlar üçün. Təbii ki, bu da səhvdir. Cavab oldu S variantı. Sona yaxınlaşırıq. 29-cu sualda diyaloğu tamamla deyir. Uşaqlar bir hissəsini izah edəcəm. 3-dən başlayıram. Mənim Mike adında huşsuz bir tane dostum var. Huşsuz. 3'den başladım. Sonra keçirəm 1'e. Bir gün mən ondan soruşdum ki, 4-cü gün bizə gəl. Xahiş edəndim ki, 4-cü gün bizə gəl. Sonra gəlir 2. O güldü və dedi ki, narahat olma, 4-cü gün gələcəm. 4 gəlir sonra. 4-cü gün gələndə, all the guests began. Come. Bütün qonaqlar gəlməyə başladı. Except Mike. Mike'dan başqa bütün qonaqlar gəlməyə başladı. 4. Arda da elə uşaqlar olduğu kimi gedir. Aydındır. Ve nihayet sonuncu sual. Deyir ki, benim kızım çok emosyonel bir kızdır. So, yesterday by her look. Onun baxışından. I understood that. Mən başa düşdüm ki, something happened. Baş veribdi. Onun baxışından başa düşdüm ki, baş verib. İki cür deyə bilərəm. Ya qəşəng baxışından qəşəng bir şey baş verib, ya da mənfi baxışından mənfi bir şey baş verib. Düzün, bu ikisindən biri olmalı. Yəni şərtdəki sözlər hər ikisi ya mənfi mənalı, ya da müsbət mənalı söz olmalı. A-ya baxıram. Qəzəbli, gözəl. Biri mənfi, biri müsbət. B-yə baxıram. B-yə baxıram. Narahat, xoşa gələn. Biri mənfi, biri müsbət. Y-yə baxıram. Əsəbi, əlverişli. Biri mənfi, biri müsbət. B-yə baxıram. Sad, gəmgin. Awful, dəhşətli. Hər ikisi mənfi. B düzdür. G-yə baxıram. Happy, xoşbəxt, müsbət. Terrible, dəhşətli. Mənfi bir ifadədir. İlk sınağımızın izahı idi.